Azərbaycan banklarında vaxtı keçən kreditlərin həcmi artıb. Xüsusilə pandemiyanın yaratdığı çətinliklər fonunda bu məsələ daha da aktuallaşıb. Bəz problemli kreditlərin artmasının başqa hansı səbəbləri var mövzusunu Zeynəb Mirzəyeva araşdırıb. 21 iyunun avqustun 1-də kredit təşkilatlarının portfelində 937,5 milyon manat vaxta keçmiş kredit olub. Bu isə ilin əvvəli ilə müqayisədə 5% artım deməkdir. Statistika əsasən yanvarın 31-inə ölkədə vaxta keçmiş kreditlərin həcmi 904 milyon manat təşkil edib. Bəs problemli kreditlərin həcminin artan xətt üzrə davam etməsi nə ilə bağlıdır? Həm xarici iqtisadi şoklar, dünya iqtisadiyatındakı dərin böhran və eyni zamanda ölkədə sərt karantin məhdudiyyətlərinin tətbiqi, bütün bunlar sözsüz ki, şüzar fəaliyyətə mənfi təsirini göstərməli idi. Bununla yanaşı, pul krediti siyasətinin sərt olması, kredit götürənlərə şərt girov tələblərinin qoyulması da sözsüz ki, problemli kreditlərin həcminin artmasına müvafiq şərait yaradır. Bu gün Azərbaycanda problemli kreditlərin həcmi mövzusu necə deyirlər, hər birimizin yaralı yerinə çevrilib. Bəs görəsən, vətəndaşlarımız bu məsələ ilə bağlı nə düşünür? Gəlin elə bunu onların öz dilinlə danışdıq. Dünyanın heç yerində belə bir kredit faizçi yoxdur. Çox yüksək, həddən artıq yüksəkdir. Ona görə də əhali bunu demək, səmerə sifəti ilə bilmir. Ödəyə biləcəksə onu götürən şəxs götürsün. Yani gö ödeyə bilməyəcəksə heç ona girməyə yani Banklar adamı mədəni dildə seç soyurlar. Düzdür. Üzür yaramaz. Mən heç vaxt kreditə girmirəm. Bilirəm ki, çətin Aldığımı fikirləşirəm. Kreditə verim yoxsa özüm yeyim. Bank məsələləri üzrə ekspert Əkrəm Həsənov isə hesab edir ki, problemli kreditlərin həcminin artması yalnız kredit faizlərinin yüksək olması ilə bağlı deyil. Bəzən Azərbaycanda kredit faizlərinin də yüksək olmasına bağlıyırlar. Mən bu səbəbi əsas səbəb hesab etmirəm ə ona görə ki mən xatırladıram ki 2015-ci ilin devalvasiyasından əvvəl Azərbaycanda kredit faizləri daha yüksək idi amma problemli kreditlər çox değildi. Yəni bu da onu göstərir ki problemli kreditlərin artmasında əsas səbəb iqtisadi aktiv lididir. Ekspertlərin fikrincə problemli kreditlərin həlli istiqamətində müvafiq addımların atılması mütləqdir. Bu kredit siyasətinin yumşaldılması, Mərkəzi Bank tərəfindən məqsədli kredit xəttlərinin açılması və ölkədə daxili investisiya institutunun dayanıqlı şəkildə formalaşdırılması məsələlərin öz əksini reallıqda tapmasına ehtiyac var. Banklar tərəfindən kreditlərin verilişi daha çox istehlak tələblərinin əsas komponentlərindən olan ev təsərrüfatına ayrılır. 2019-cu ildə ev təsərrüfatı üzrə kredit portfelinin həcmi 7,7 milyard manat, 2020-ci ildə 6,7 milyard manat idisə, 2021-ci ilin ilk 6 ayında bu göstərici 7,3 milyard manata bərabər olub. Zeynə Mirzayeva, Zaur Əliyev, Space xəbər.